Hər vaxtınız xeyir olsun. Bəli, artıq bir saata yaxındır ki, hətta bir saatdan çoxdur ki, Sədərək Ticarət Mərkəzinin 13, 14, 15, 16-cı sıralarında yanğın hadisəsi baş verib və yanğının söndürülməsi üzrə işlər davam edir. Fövqəladə Hallar Nazirliyinin həm canlı qüvvəsi, həm texnikası hal-hazırda hadisə yerindədir. Yanğının söndürülməsi üzrə işlər dediyim kimi davam edir və dəyə biləcək ziyanın azaldılması üçün bütün tədbirlər görülür. Biz isə hal-hazırda ATV xəbər olaraq, ekskluziv olaraq hadisə yerində olan Fövqəladə Hallar Nazirinin müavinindən müsahibə alacaq Etibar müəllimdən və hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Hadisə ilə bağlı ətraflı məlumatları çatdıraq zəhmət olmasa tamaşaçılarımıza. Artıq 3 saata yaxındır yanğın davam edilir. Yanğın söndürülmüşdür. Bir qısa müddətə məhdudlaşdırma veriləcək. Yanğına 22-dən artıq texnika, 120-yə yaxın isə canlı qüvvə cəlb olunmuşdur. Yanğının səbəbi məlumdur mu? Səbəbi yanğın söndürəndən sonra, tam söndürəndən sonra araşdırma aparılacaq. Yəqin bir qısa müddətdə, bir iki günə deyiləcəkdir yanğın nədən baş verir. Təşəkkür edirik ətraflı məlumat üçün. Biz isə hadisə yerindəyik və vaxt keçdikcə, təbii ki, yeniləndikcə məlumatlar tamaşaçılarımıza çatdırmağa çalışacaq. Hələlik isə çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Buyurun, söz yenidən sizə.